Verme silah. Verme, verme. I got supplies. Abi evvel çiçim oynamıyorsun abi. Safe'ler misin abi? Orada silah yoktu kardeşim. Koş canım sen. Hemşe sen gelesin. Hemşe sen gelesin. Zähmet olmasa 5 tane uğram ya. Rica ederim. Ölmür sen ola sen öldü. Şeyler loot'u yığanda indiden izvini kartof soğan yığırmış kim olabilir? Mən ne deyib? Ürək sözleri biz digər providerlara zahmet olmasa. Salam kardeşler. Ne iş görüyor orada? Örümümüzü göz. Ne inirsən? Küssən başıva. Aslan götürmək için gelmiştim bura. Bizimki birinci diye uşaqlar. Səhv məndə oldu. Səhv məndə oldu ki. Gelib düşürdüm. İkinciyə. Buna bak, bak hasar yazmadı mesela. Hasar yazmadı mesela. Tamam Mireş. Gözlü gelin Mireş. Otu vurdu. Hı? Tam vursan be. Tam vursan. Ha özü bey. Korkuram, edi var yiyeceğim. Tamam, onu da ki sayı. Bak, sildi çok di var yiyeceğim. Gerek nesar alım. Zayıflamıcan abi. Evvelki kadır kim oynamırsın. Salam Mireç. Gözde gəlin Mireç. Ne yüzüm tərəsir? Siz mənə çağırdınız, mən gəlmədim. Ve botdum. Uy Allah! Nə botda la? Bu konkret birbaşa MS'in özü diye. Haradan yürüf geldi? Neyin var bize verirsen? Mecə var. Olar, olar. 6x götür, 4 at. Tam 7.60 da götürüm gedek. Aslan nə tərək diye. Mən nə tər gəldim bura. Aslanı götürmək üçün gəlmişdim. Günah məndə deyirəm də 2-3 əl düşdüm 2-ciyə, 3-ciyə. Ki rahat olum. Ve bilseydim 1-ciyə düşərdim. Sən oradan diyanıb pusarsan ha bizi ya. Gözüm su içmir səndən. Arada ara ara deyirəm bilməyənlər üçün uşaqlar əlaqə nömrəsini sizə qeyd edirlər. UC-lərinizi rahat şəkildə məndən əldə edə bilərsiniz. Tez basar cavabdır. Xəbəriniz olsun. Reklam sponsoru da deyil, mənim UC-sevəmdir. 357 UC 8 manata, günlük 2 UC-si 726 UC 16 manat. Haradan çıxdı? Diyandı orada. Yazıb WhatsApp nömrəsini indi moderatorlar atsaq qadrın ucu sayfası. Məlumat ala bilərsiz. Oradan çıxan kimi xişləyərik onu. Haradan çıxacağım? DBS oynayım ha bəlkə. Bakın mənim üçün gətirib sağ olsun. 50 manatı nə qədər ucadır? Yaz ürəyim əlaqə nömrəsini soruş. Nə kampaniya varsa, 50 manatı nə reqlovka edə bilirlərsə, Elmar yazıb deyəcək sənə. 051-430-2722. Adminlər atırlar, moderatorlar atırlar.
Hadi ya, ne için kabur alırsan? Gözde canım ha. Yo yo yo. Hardan yürüyüp gelirsen? Hı? Alo. Hadi sen. Hardan ama dostundu, dostundu. Ha ha, dostum, dostum. Ay bir cevap veriyorum partada. Hardan gelirsiniz? Birinciye düşmemiştiniz. Yo yo, Galata'ya tutmuştum. Tamam yaxşı, temiz de orada. Fişenize normal yaşayırsa 60'dır fişenci. Tamam, sen gör, MG zat fırlanırsa normal. Tamam, ben minirəm, gedirəm bacıya. 2 nəfərsiz elə, yoxsa 400? Yo yo, öldür, öldür. Yo yo, no no no, vurmuram. Mənə bak 14'dü kill sayayım, 46 nəfər var. Yaxşı kill çıxsa YouTube atacağım. Siz de kalın axıra danışarıq axırda. Yaxşı? Yaxşı. Ehtiyat. Görsət çətin vəziyyətdən vurub xışlayın hamısını. Öpürəm, mənə deyil. Ehtiyatlı olun. Nədir maşınımız? Maşınımız budur. Tamam, durun lan bu verim size, gəlin. Öptüm uşaqlar. Hər əli. Mən də onların lazım götürüm abi bəlkə. Ya bacı ilə gedək. Tamam, kilsa yaxşıdır ya. Çalan bəlkə də canı var idi. Əslində vursaydı xeyir olardı. Əyib yox, amma lootlar zadı var idi. Getməsin yetimlərə. Gedək paçın qızadı baxaq. 46 nəfər var hələ. Bəyəndici onun statları bu çıxır. Arxada səs aldım. Mən bir dənə imkan bir özümüzə yeri alarıq uşaqlar. Uşaqlardan götürərdim ya gərək. Gedək bir də lazer holu olsa götürərəm. Salam qardaş. Hara yürüyün? Hı? Hara deyirəm, yaxşı ki sayımız var. Raşdırıq hara gəldi. Ne için belə edirsən? Babın yereyin əkinə kaldı. Bizə yerey lazımdı ya. Çarj et edeyim gedək. Obrində var idi görəsən yereyi. Onu da yereyindən vurdum. Tez baxacağım. Çünkü 63 canı var. Bu bizə problemi sala bilər. 37 nəfər var ha. Vay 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 vay. Tam bunda biraz normaldır. Götür götür qardaşımsan. Kartof soğan yığma da. Patinkiyə baxdım. Oradan skol həmişəki qayda. Qalatadan bizim uşaqlar gəlib. De qabaqda maşın çağırdılar. Mənim canım var da, düzdür, var. Bir dənə qəşəy ki sayı çıxsın. Təbii ki təşkil olmasa öyrədə bilərik. Patinkiyə çağırıblar, qabaqdan maşın gəlmir, yox. Ne inirsən? Ha, sol. Ayıp olsun sizin. Ayıp olsun. Kardeşim. Yoksa vermir ha. O bile de bit. Canımı doldurum. MS'imi çok güvene bilmirəm. Gedək qabağa tez. Yerdəkləri çəkim. Göydən adam düşdü. Aslanım yok da mənim. O gəlib aslan ekən var. Bilmem gülləm azdığına rahat kalmayayım. Bunu da yatdılar deyorsan. Kutunu açacağım. Buradan adam keçmişdi yalnızca. Yeri alacağım bir dənə özümə. Buradan görüm nə çıxır. Tez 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 vaxt edirmeyek. Yeri götür, əl alça. Bir tane kask ver mənə. Özəlsən. Sonra ne var burada? Kask aldım mən, aldım. Bunları da al.
Al doldur, al doldur. Bu bela. Ne götürmürsen yerden? Götür de kardeşim. Yorma bizi. Gede bilərik. Aslında bizim işleri vurardım. Gede, bak peşman oldum indi. Düşerdiler sonra lootlarına. İki rekordu zaten deyirəm, ayıb yox. Tamam, iki nəfər. İki nəfər deyirəm. Bir nəfər buralığa gəlirdi. Örümçən uçurdu görürəm. Buradan dostlarını oyatmış ola bilər. Baxacağım bura. Yox, heç kim yoxdur. Tokyo'da da girsəm, bir də MS'dən özümü gözləyim. Bak, sevdiyim. Çetücü. YouTube'san? Hı? Sonu mu YouTube? YouTuber'san sen? Güldürüm öyle. Dostum pis sıxmırdı ya mənə. Dostu var nən ki? Mənə qarşı biraz zəhmət olmasa diqqətli olsun. Adam belə eləməz. Mən onun düşmanı deyirəm. Dostuyam adam. Qəşəy sıxıra o. Gözde geldi. Uzanmışsan yeri hala. Uzanıp sıkırmışım. Çok uçtum. Zibiri çıxdı. Öpürəm qardaşım, özündən müğayət qal. İyi batdım ha bombanı, qaldım da yəqin ki özündən müğayət. Ben maşını götürək. İntiqam, YouTube'un dostu. Bunların intiqamını gərək qəbul edəməzdim ama. Biləcəklər yerim ardadır, axı yaxın mərdim əzarsıq edəcək. 27 nəfər var ha uşaqlar. Tapa bilməli yamsın, tapsaq 50 kilo edir, nəzərimizə çatdıram ki. Ama tapa bilmərik, tapsaq da ölərik bəlkə, vura bilmərik. Arada izleyip takip edemeyenler varsa olsun takip edemeyi unutmayın. Haberimiz olsun. Hemşe dediğim gibi UC sayfamda şok kampanya var. 357 UC 8 manat. Gönül 2 UC'sine. 726 UC 16 manat. Mineşler UC 24 manat. Diğer bütün UC'lerde bonusludur. Değil her söz. 1-2 dakika arzında yükleme tez basar cevap. Alaqı nömrəsini çete atacaklar. Sıkın elini saxlayın. Telefon 2-3 düğmesini sıxmaq çetin 3-4. Belki məkələ alsındır. Gece geç saatlara kadar da aktiv olur. Ne boşdu. Adam gəlir bura. Gəlmir. Sıxdım bəlkə gələr. Gəlməyin ümidi ilə. Onu aslanı da götürsək yaxşı olardı. Qal. Necə kill sayılar boyu sizce? Bin demirəm də, yəni necə kill sayılar? Ölərik, ölmərik. Son bitsin. Aslanımız var. 8 eks. Tamam gedi. Tamam full oyundayım. Axıra yaxın məncə bin oynuyorum uşaqlar. Bilmirəm nə məsləhət görürsüz.
Axıra yaxın vino oynayaram məncə, çünki vino almaraq zibiri çıxmasın sonra. Diqqat gəldi, yaxınlarda adam var. Canımız da yoxdur. Eskəmi cəldəcəm. Sən haradan çıxdın, ne qardaşımsan? Necə? Yuxarıda bir dənə məgəri var. Enerjimi doldurum. Alan da balacadır, sayı da yaxşıdır ya aşağılar. Bu nə dola? Tam problem yoxdur. Tam problem deyil. Önərməyəcə da təsir eləmir, narahat qalmıyor. Bir narahat olmuyor. Bu yuxarıdan məgəri sıxır bizə. Mən bir dənə maşımı smokluyum, çıxım. Tam bilirəm səbəbi niyə gəlib, narahat qaldım. O meygərlərə elə ki dəyməyəcəm. Biraz uzaq gedək onlardan. İndən risk atmıyorum, çünki o dostunda da qroza var deyəsən. Maşımı dəyişim. Gəlib lootun götürüb, o YouTube'dur. Aa, bayaq ki YouTube ola bilər ha yuxarıda. Allah'a and olsun mərdim əzarsızda. Valla mərdim əzarsız, valla ha. Uy, pisti var yirama. Yeri uzanıb özdə yesəyə bax. Dur, aslanma zərər vermədə, yekə adamcam. Bir də ondan divar yedim ha uşaqlar. Canımı doldurum. Dəm gəldi qabağıma. Mən sıxır alo. Mangola var, mən sıxırım. Qutunu açacağım uşağı. Bacı çox sürətli oynaya bilmirəm, biz oynuyorlar. Adam axtara bilmirəm çox. Kasseri çıxmadı bundan. Ben durun. Hasar yemirəyim məndən MSM-ə görəm.
çıxa bilmədim birinci. Gördünüz şolu. Gördünüz şey hasar yemir diye MS-imə görə. Deyirəm mən arada boxer MS verir. Qan çıxır da amma heç bir hasar saymır. Bir dənə də hasar saydım. Aslan dəyişərəm bunun aslanı normal olmalıdır. Belə lootlamaq istəmirəm. Adam gəldi. Belə lootlamaq istəmirəm uşaqlar. Qorxuram da girdim heç nə. Oğradılar ya la. Tamam bizimkilerdi bu. Abimi götürüyorum sizi uşaqlar. Götürdüm. M4 atmaq istəmirdim. Əllərim yanır çünki M4-də sprey cəhətdə. Dayattım ama. Aslında Groza'nı götürebilirim. Uşaqlara bak bayağıdan olan bu oynandıları. Bunlar orada diyor. Bomba. Çağlar sağ olsun, ağırlıq edir, faydası da qatışmıyla aktivini geçirmesin. Yalan söylenen geldiler. Göre bilmirəm bunların ismi. Yerim bomba kimi deyir, yerimi dəyişmək niyetim yoxdur uşaqlar sözünü açıqa. Ha yalanını niye dəyişirəm ki, bomba kimi deyirdi. Dostu bir dənə uzaq tərəflərimizdə nəsə adam var deyəsə hə. Onu görə bilsəydim. Bomba attı ba bizə. Durub çox risk eləmək istəmirəm. Adam gəldi. Bu bizdən deyir. Uşaqlar vurmaz ümid varam. Aa yo bizdən iyiymiş. Tamam bizdən iyiymiş. Qatışdırdım ya. Allah yok hadi. Ben üzüme lanet ha. Uşaqlar. Uşaqlar fayta qatışmayın. Əlinizdən gələn qədər güllə sıxmayın. Yaxşı, timinqə girməsin. Yaxşı, vurmayın, narahat olmayın. Əlinizdən gələn qədər sıxmayın. Daha icazə ver çıxıb gedəcəm. Pəncərədən bir aşağı. Uşaqlar danışırdılar ağam, niyə danışmadılar? AVM var onda da. Qardaşım, onsuz da sol gözüm nasazdı. Çox uzağa çıxanda əziyyət çəkirəm ha. Sabah düzelsin inşallah. Tam gelir. Yok yok şeydi. Uyarı gelip bilirim yardım. Narahat olmayın. Oradan bura bomba atabilir. Gözleyeceğim bombasını atsın. Yox, yox, bandan narahat qalmayın uşaqlar, narahat qalmayın. Gedəcək indi o sözlə. Yayını önərib edirsə problem yoxdur, narahat qalmayın. Getdi uyarı, deyə gedib uyarı deyəsən. Mən oyuna köçdənim. Başa düşmədim, prosta bir söz nəyi başa düşmədim, mənim dəyəri 100% istəyirəm.
Yaxşı. I'm scanning for supplies. Adamın biri qabağımda. İkisi bizimkilər. Bu üç nəfər hardadır? Tam getdi uyarıb su. Gedib, tam problem yoxdur. Alan bizdədir. Mənə smoke lazım deyim. Var. Sağımdan şübhələnirəm. Məncə otduqda biri var. Mənə bomba ata bilər ha bu. Kirimi oğrama ya. Bax kirimi oğrama ya. Bomba oğradı ya Quran and olsun. Sənin üzvə lənət. Sənin üzvə lənət. Mərdi məzar. Bomba bombası olar ha. Sən baş ver. Yəni bu da sürünür buralarda ardasın. Haradasan la? Bak evi, ay evin içine girersen bizimkilere kaçarsa tanımazsa birbirimizi. Ulan bunun içine zaten oturmuyor. Yok. Bu hanı kardeşim. Görmedi Seth. Maşına minmiyip yo. Ay bu evin içinde değil. Bizimkilerin de bundan haberi yoktu bence. Məncə bunlar bir-birinə qatışıblar. Amma yox, iki dənə də ayaqızı. Alan çölündəsən, kit basırsan, qardaşım. Vay, gözdə bizimkilərlə danışım sən Allah. Səsim gəlir, uşaqlar. Evdən içə nəfərsiz? Gəlin. Ay, aşağıda adam var. Nə iki nəfər? 3 saatdir bunu axtarım. Ay, xəbərimiz yoxdur. Girmişiz bir-birimizin içinə Allah and olsun. Çöldə bayaqdan çətindən axtarıq. Biz də deyirik bahardadır. Bildiyi elə evdə olacaq. Ay, evdəki də qarğıdalıdır. Ye, təmiz. Qarğıdalı ləçəkləri zədə var idi. Necəsiz, necədir kefəfə? Lambo ilə güclü fırlanırdınız ha oyunun əvvəlindən. Yaxşı alan çölü gəldiniz. Bir də heç bir payda qatışmadınız. Halal da Allah and olsun. Öpürəm. Gözlərimizdən gözlərimiz ağrı görməsin. YouTube-a gələcək 32 kirim var. Bir də partladım. Bombamız var. Məndə qalmayıb. Hə var. Hə, losuz. Tamam. Sizə də xatirə qalar. YouTube-dan izləyərsiniz. Sabah səhər onda efirdəsiniz. Öpürəm uşaqlar. Da yayını da bilirsiniz. Gəlin yayına sizin üçün mahnı partladacaq. 32 kim demişdi? Düz dedi. Hə, yayındayam. Öpdüm uşaqlar. Allah razı olsun. Var olun. 34-ki. Çox dolar deyə biraz... Ara yerdə vaxt çatdırdı, yeməyib yox. Ən güvənilir ucuz UC seyfəsi mənə məxsusdur. Adımıza layiq kampaniyalar var. 357 UC 8 manat, 726 UC 16 manat, 1600 UC 24 manat.